soydaşlıq qanunu qəbul olması və soydaşlıq qanunu lazımdır, ya lazımdır, bununla bağlı təxminən sadiyyə üç çərçivələr gəlir. Soydaşlıq qanunu niyə lazımdır? Mən bununla bağlı fikirlərimi bildirəcəm. Azərbaycan türklərinin Azərbaycan istər respublikasında yaşayan və istərsə dünya səfərlənmiş soydaşlarımızın tarixinə bir dövlətdə yaşamamaq qismət olub, fərqli-fərqli dövlətlərdə yaşayırıq. Bu baxımdan yeganə dövlət, milli dövlət olaraq Azərbaycan Respublikasıdır. Ona görə də Azərbaycan Respublikasından umanlar çoxdur. Bu ana qədər ölkədə soydaşlıq məsələlərini tənzim edən cəmi iki qanunvericiliyi var. Bir səhv etmirəmsə 2002-ci ilin dekabrın 27-cində qəbul olunan xaricdə yaşayan Azərbaycanlılarla bağlı dövlət siyasəti qanunu bir ədəb zamanında qəbul olunub. Həmin qanunun birinci və ikinci bəndlərində xaricdə yaşayan soydaşlarımız kimlərdir adlı onun tərifi, anlayışı təsbit olunub. Kimlər? Azərbaycan SSR vətəndaşları birinci bənddə və onların övladları, Azərbaycan Respublikası vətəndaşları və onların övladları və üçüncü bənddə də qeyd olunur ki, Azərbaycanlı həm də onlar hesab olunurlar ki, onların Azərbaycana mədəni, dini, etnik bağlılıkları var, mədəni bağlılıkları var. Şübhəsiz ki, göründüyü kimi 2002-ci ildə 17 il keçsə də bu qanun hələ də öz qüsurluğunu saxlayır. Nəyə görə? Çünki Azərbaycan SSR vətəndaşları olanlar, yəni vaxtilə Azərbaycanda yaşamış bizim məntiq qonşularımız hal-hazırda, ermənilər də Azərbaycan SSR vətəndaşları sayılır. Ona görə bu qanunda yenidən qayıtmaqdan ötürü, eyni zamanda 2013-cü ildə Miqrasiya Məcəlləsində xaricdə yaşayan əcnəbilərlə Azərbaycanın 10 milyondan kənarda olan Azərbaycanlılar istər dərmətdə, borçalıda, Dünya Azərbaycanda yaşayan, xaricdə uzun illərdə yaşayıb və xarici ölkələrin vətəndaşlığını almış soydaşlarımıza da eyni gözləm baxmaq. Məsələn, bir Mozambik vətəndaşına, bir Çin vətəndaşına bunu dəfələrlə biz deyirik. Bir də Güney Azərbaycanda ya borsalından gələr eyni baxmaq biraz soydaşlarımızın özlərində bir xəyal sorunu yaradır, xəyal qırılığı yaradır, ümitsizlik yaradır. Azərbaycan Respublikasına yeganə milli hökumətə olan yəni ümitsizlik yaradır. Buna görə mən düşünürəm ki, soydaşlıq qanununun qəbul olunması bugün vacibdir. Amma bu qanun şəklində ola bilər, konsepsiya şəklində də ola bilər. Bununla bağlı 2010-cu ildə səhv edirəmsə, Borsal Cəmiyyəti qanun layihəsinin deməli, müəyyən tezislərini hazırlamışdı. Soydaşlar kimdir? Soydaşlıq hüququnu kimlər verə bilər? Bununla bağlı Zəlifan bəyin dəfələrlə istər parlamentdə, istərsə də diaspora komitəsinə müraciətləri var. Bunu da nəzərə almaq olar. Yəni, bununla bağlı biz də müraciət edəmişik. Amma mənim çox istədiyim budur ki, yəni soydaşlıq məsələsi qəbul olunsun. Amma bir də Azərbaycan hakimiyyətinin xarici yaşayan soydaşlarımıza münasibəti baxış açısı dəyişməlidir. Çünki biz Azərbaycan dövləti olaraq dövlətçiliyimiz baxışından baxmalıyız xarici yaşayan soydaşlarımıza. Nə ki, hakimiyyət spektrindən baxmaq. Biz, məsələn, bu günə qədər dünyada nə qədər böyük qurumlar yaranırsa dünya Azərbaycanlıları ilə bağlı, hamısı parçalanır. Dünya Azərbaycanlıları Kongresinin yaşadığı tarihidir. Dünya Azərbaycan Milli Azadlıq Cəbhəsindən bağlı yaşanan problemlər bilir. Və son dönəmdə də Borsal Cəmiyyətinə olan münasibət. Yəni, Borsal Cəmiyyəti 2080-ci illərin sonlarında formalaşan və 2009-cu ildə yenidən yeni nəfəs alan, yeni həyata qədəm qoyan Borsal Cəmiyyətinə qarşı bir də 2016-cı ildən başlayan basqılar bu gerçəkdən Azərbaycan hakimiyyətinin gerçəkdən iş görən, bu soydaşlarımızla bağlı rasional düşünən təşkilatlara qarşı olan münasibətdir ki, təbii ki, soydaşlıq məcəlləsinin qəbul olunmasından, soydaşlıq qanunun və yaxud konsepsiyanın qəbul olunmasından daha öncə bu məsələlərə, yəni konkret iş görən qurumlara qarşı olan münasibət dəyişməlidir. Burada dövlət maraqları, milli maraqlar önə keçməlidir, nəinki hakimiyyət maraqları. Yox, sən mənim hakimiyyətimi dəstəkləmirsən, sən mənim iqtidarımı dəstəkləmirsən, seçkilərdə mənə səs vermirsən deyə həmin qurumlara qarşı ikinci standartlardan yanaşmaq doğru deyil. Bunu da bir daha sonunda qeyd etmək istəyirəm. Soydaşlıq məcəlləsi, soydaşlıq qanunu qəbulu ona görə bizə vacibdir ki, biz gerçəkdən soydaşlarımızın yaşadığı ölkələrdə onların konkret olaraq uyğulardan məhrum olmalarını müşahidə edir. Heç olmasa,
Azərbaycan hakimiyyəti bura gələn soydaşlarımıza normal viza qəbul etməyə də imkan versin. Məsələn, güneydən gələnlərə niyə görə normal viza verilməsi təmin olunmur? Və yaxud da Gürcüstandan gələn, Borsalda yaşayan soydaşlarımız gələndə hamının həyatı bura bağlıdır. Burada özü Gürcüstanda yaşayıb, ailəsi burada olanlar var ki, daim yollardadırlar. Bizim dostlarımız da bu yollara gedib gəlirlər. Bax, bir gün gecikən adamlar üçün çox yüksək səviyyədə, yüksək məbləğ gəlmələr mətbul olunur. Vaxtı azlığı nəzərə alıb, biz də təşəkkür edirəm və soydaşlıq qanunun qəbul olunmasında parlamentisi mən istəyərdim ki, burdan müraciət qəbul olsun. Təşəkkür edirəm. Sağ olun, sağ olun. Rəfəz bəy.